Gələndə maşını gördüm. Bəli. Yaman maşınlarım var. Yaman, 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 yaman. Yıllardır çalışıyor ama. Şükür Allah'a neslim büyüdü. Bağlardı, kardeş bağlardı, kardeşlerdi. Onların da sahneye göre maşımız bravo. Oo, vallahi yani gözləyərik. Yani özümün her yer bir tane maşın. O maşın sizindir. Bəli, o qalem var. O nədir ki, o nədir ki? Nə görmüşsünüz siz? Bura bax. Bəli. Bəlkə o maşının birində mənə verirsən, üzümü gözümü düzəltdirəcək. Sən mənim yanaqlarımı da atamın, anamın o adları ilə olan bir övladı olsaydın, canla başdan verərdim. Niyə? Mən övmüdü belə. Da mənə də verdi. Maşallah, 5 qardaş, 5 bacı. Görsən. Bəli. Qıymaz adam. Onlar da ki, ay xoş qadın lazım da onları nəsə bir tərəfə çıxartmaq. Amma elə bir sən deyən imkanım yoxdur ki, mən durub elə xətirə dəyməsini elə hamıya maşın paylayım. İmkanım yoxdur. Yox, deyir, qarajda bir 20-30 maşınım yox, var, düzdür. Tövbə, tövbə. Yalan, ben, bunları kim çıxardı? Heç kim, kimsə deyilsə Allah canı sağlar. Aysel, Aysel. Aysel kimi? Xəbər çox. Deyir onun 20 dənə maşını var. Aysel deyib. Aysel deyib. İnan xoşqadan var. Aysel'in dilinə düşdünsə bitti. Müğənlidən başqa, bundan başqa Allah şahiddir. Bir yerdə bir mat gəlirim yoxdur. Amma əsas olur ki Allah bərəkətimi verir. Yəni haram qatmamışam. Sən elə dağıt. Deyir evimə haram gətirməkdən qorxuram. Canan qalmış. Bağlarımı az yatırmadan qorxuram. O ideon olsa həyatda haram gətirmə hər şey yaxşı olar. Hayatta bir maşınım var. Gel onu da bağışlayın sana. Sen ay xaric, niyetin öz başına düşsün. Niye ağlıyorsun sen sen? Sen sen gül. Öyle değilsen dedin ki ben mağazını dedin eşlerim. Yok varım da her şeyim vardı özüme kısmet. Bağlarıma, kardeşlerime, bacım bağlarına kısmet. Ben ne derim, derim ben maşınım sana kurbandım. Sağ ol. Bakalım, benim öyle oğlandı. Derim ki bu Yusuf... Bir de yönlük birine hediye eləyim. Yok, olamaz. Bir böyüğü olmaz. Ya onun əvəzindən danışmayın. Yusuf müəllim dediği sözü yerine getirən adamdır. Ölənlər o rəhmətdir. Mən hələ onu görməmişəm ki bir dəfə elə belə söz desin. Desin, desə ki, bugün saat 9-da inanın mənə, Yusuf mənimlə yaxınam deyə demirəm. Mən bir çox sənət adamların yeni-yeni mən şəxsi münasibətlər qururam. Amma Yusuf müəllimlə mən 90-cı illərdən mənim bütün tədbirlərimdə, hələ Yusuf müəllim onda heç nə adı var idi, amma bütün hamının sevimlisi toylarına, məclislərinə çağırılırdı. Nə deyir, onu eləyəndir. Amma Yusuf müəllim, gəl hamı da maraqlanır. Şəxsən mən bugün istəyirdim ki, Yusuf müəllimin evinə gedəm. Bacım döyləm, niyə mən evə buraxmadın? Gəli, bacı, deyirsən gözümdə ya. Çəkilişlə gəlmədən. Qadan al, mənim gözümdə yoxdur. İnan sən mi deyirəm, çox adam elə bilir ki, mənim də 2 mərtəbə bir evim var, maşallah. Sizin eviniz maşallah, mənimkindən 10 qatda bahalıdır. Bir baxım görüm. Və sabah yerə gəl. Bax, o ev sizindir. Bəli, mənim evimdir, 2 mərtəbəli evdir. Allah canı sağ ol, 2 deyil, o 3-dür. Yox, yox, 3 mərtəbəli. Yox, biri mansardır, onu saymırlar. Mansarda var, də 3-3. Mansardır, onu saymırlar. Ondan sonra orada böyük ailədir, bax. Bütün orada biz kompleks yaşayırıq. Bacılar yaşayır, qardaşlar yaşayır, hamımız ətraf bir yerdir, üç. Yəni, bax, üç mərtəbəli ev, şəhərin mərkəzi, ay Allah, ondan artıq elə. Və sənin bu evində 8 mərtəbəli evdir, maşallah, özə mənim heç nəyim yoxdur, gəlib sığınmışam bura, heç nəyim yoxdur, evim yoxdur, heç nəyim yoxdur. Olmayacaq da sənin, onu bunu demədi, ay Allah sənin sağ olsun. Bax, bu saat mən mana fağa evə zəh vursam ki, mənə maşın lazımdır, birin bağışdan deyəcək sənə qurbandır bacı. Biraz mərd olmaq lazımdır. İndi bax, görürsən, gəldim, xoşqədəm xanıma dedim, evimdə təmir gedir. Başına dönüm, bir 5-6 il burada qalım, dedi la, 26 il qal. İndi mən bax, onu da götürüm, o yetimmi. Gəlmişəm, sığınmışam bura. Bu kişi də indi biraz narazılıq eləyirdi, sonra dedi, evi yoxdur, elə hayansan bizə. Qalmışam burada. Məni öldürüb, Yusuf məni. Onun qadasını alıb, neyini, o zarafat edir. Şuralı özün imkanı var, onu deməyə baxma. Hər imkanım var, elə ağla, ağla. Ay, Allah səni saxla. Deyil, ağlayan ağlar gülə qalam, ağlama, elə mazları yoxsun. Allah eləməsin. Bir sənə qurban olur. Niyə ağlayan? Gülə, gül. Niyə ağlar gülə qalam, bu cür mənim bacım var. Ay, səni yaşa. Gəlin, deyib, bu boyda villada yaşayıram. Yusuf müəllim demiş, 8 mərtəbəli. Üstü qram etdi, üstü qram etdi bu cür yerdə yaşayır. Qabağda bağlı baxçalı.
Qabağda bağlı bağçalı. İnəkli, qoyunlu, quzulu. Vəssalam. Hə, bəs gördün, indi də mənə Şamaxıdan keçi göndəriblər. Ay axşı. Keçini özüm sağacam. Yusuf müəllim. Böyük ailəsiniz, düzdür, zarafat edir. Amma bax, görürsünüz, evə buraxmırsınız da yenə də çəkirlər, şəkil də görünür. Maşın mən hardan bilirəm, 30 maşınım var. Mən hardan, özə maşınları da satmırsan, qurban olum sənim, sat geçsin də. İnan, sən mi deyirəm, məsələn, siz deyirsiniz, bəlkə insanlar elə biləcək də oradan 30 maşın var. Yox, mən, yox, sən mi deyirəm, aldığım məlumatlar deyirəm. Məsələn, iki oğlumdur, onların hər əsən bir maşın var, mənim də bir maşın var. Bu, oldu 3. 3. Bir də mənim iş avtobusum var. 4. Allah səni sağlayın. Bir də mənim rəhmətli atamdan qalma bir yadigar Land Cruiser maşın var, onu da həyətdə saxıram, atamın iyini aram. Onunla da Allah şahidi maşınım yoxdur. Beçcə dənədir. Əşi, laf var, ey, kümə nə? Bağlarım da dedim, sayıram. Bunların sarkı maşını var. Çalışıyor da, kümə nə? Bir ana mahnısı yaratmışsan ki, o ana mahnısına milyonlarla maşın almaq olar, ey. Allah köməyin olsun. O mahnı ilə neçə-neçə insanların, hələ bax, indi yəqin mənim ata-anam da baxır, onların da buradan sabahı xeyir olsun deyirəm. İnanın mənə ki, hər dəfə Yusif müəllim bizim tədbirlərdə, biz özəl toylarımıza, yəni öz ailəmizin, ora çox sənət adamları biz çağırmırıq. 2-3 nəfər. 9 sənə öncə də kaç yerə bərabər gitmək? Bəli, bəli. 2-3 nəfər bizim ailə tədbirlərimizə gəlir. Buradan elan edim ki, birəsi sağ olsun bütün sənət adamları. Bütün böyük sənətkarlarımız, hamısının mənə hörməti var. Bir zəng eləsən, baş üstə bacı deyər. Amma, bilmirəm, bizdə bir 2 nəfərdə onlardan biri Yusif müəllimdir ki, o bizim, indi mən tanınıram bütün dünyada, onda yox, 90-cı illərdən. Toylarımızın bəzəyi Yusif müəllimdir. O ana, oxuyanda o ana mahnısını bütün toy əhli ağlayardı. Hamı anasına sarılardı. Ona görə, əzizim, belə 30 maşın halalın olsun. Nə deyirsən? Qoyun, boynuma qoyun. Amma mən sizə çox təşəkkür edirəm ki, mənə ləzzət verir. Siz o atozu burada ələşdirirsiniz. Onun o qədər xidmətini olursunuz, onu qucaqlayırsınız, onu əzləyirsiniz. Bala, Allah ömür boyu sənin günü xoş olacaq. Valideyninə yaxşı baxan övlad həmişə həyatda işlər yavanda olur. Xoşbəxtəm xanım, Allah sənin o bağları saxlasın.